Qarabağdakı separatçıların keçmiş dırnağıçı prezidentləri Arkadi Qukasyan və Bako Saakyan Daşnaqstun partiyasının dırnağıçı Qarabağ təmsilçisi və separatçı rejimin keçmiş prezident sədri David İşxanyan törətdikləri cinayət əməllərinə görə barələrində aparılan cinayət işləri üzrə Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılaraq Bakıya gətirilib. Həmin şəxslər illərlə törətdikləri və rəhbərlik etdikləri cinayət əməllərinə görə qanun qarşısında cavab verəcəklər. Qeyd edək ki, 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsinin qələbə ilə bitməsindən sonra üçtərəfli bəyanata əsasən həmin ərazilərə və bölgədən Ermənistana gedən Laçın yoluna Rusiyanın hərbi kontingenti nəzarət edib. 2023-cü il sentyabrın 19-unda ordumuzun keçirdiyi lokal antiterror tədbirlərindən sonra separatçı rejim ağ bayraq qaldıraraq özünü buraxmağa məcbur edilib.